Mənim çoxlu suallarım olacaqdı. Deyir, bağışlayırsın, əl babadın da əriz olmayıb. Götürüb bir nəfər şəkil verirəm ki, Ruhəngizin əridir. Dedim, ala, o deyil. Sən, sizlə o biri Ruhəngiz, Musəvini səhv salıblar. Mən subayam da. Canım, ürəyim. Hə, və... Həmişə belə gözəl görünəsiniz, həmişə belə məlahətli olasınız. Səsiniz həmişə yerində olsun. Gün sizindir. Adəm, Şiriyyat evinə təşəkkürümüzü bildirir. Bu gözəl torta görə 055 572 00 0404. Arzu tutur əldə. Happy birthday to you, happy birthday to you, happy birthday, abazın, happy birthday to you. Ad günü mübarək, Ruhəngiz xanım. Öpürük sizi, bağrımıza basırıq bir daha. Canım, indi arzu tut ürəyində. Arzu çoxdur, yansın. Hamısını birlikdə arzularını çin olsun. Amin, amin, amin. Söndü. İndi oradan toz duyulur mənim üzümə. Bravo! Təbrik edirik. Bunlar olur ki, yansın. Onlar da söndür.